Asın eyvanlardan bir bayraq asın. Bu gün Azərbaycan deyin ürəkdən. Şanlı bayrağımız hey dalğalansın, o da qüvvə alsın əsən küləkdən. Asın eyvanlardan bir bayraq asın. Hər zülmət gecənin bir səhəri var. Duysun bütün dünya, hər kəs oyansın. Bizim şəhidlərin nur şəhəri var. Danış övladına, danış ay adam. Qoyma bu tarixlər silinə yaddan. Xocalı, Kəlbəcər, Füzuli, Ağdam bilsin bu millətin Qarabağı var. Bilsin ki, bu millət ilin hər ayı vətəni uğrunda candan keçibdi. Yanvarı, fevralı, baharı, yayı silahdan, savaşdan, qandan keçibdi. Hər bir insanımız bunu anlasın. Savaşmaq lazımdır gözəl günlər üçün. Asın, eyvanlardan bir bayraq asın. Şəhidlər təşəkkür etməz günlər üçün.